dəyəli qardaşlarım, dəyəli bacılarım. Xeyratu sələf. 3 sənə xeyir. Yəni gözəl alimlərdən birisi buyurur İbnü Feymi Rəhimehullah. Yəni siz hər bir xırda işinizi belə Allahdan istəyin. Hər bir şeyi belə Allahdan istəyin. Ona görə də Allahdan istəməyə burada xeyir vardır. İnsan gələ dilini duaya alışdırsın. Ya zikr elə subhanallah, elhamdullah, estagfirullah və hətta ki yol gedərkən evin Allah bağışla məni, Allahım dualarımı qəbul elə. Allahım dünyamı, axirətimi gözəl elə. Allahım dünyada falan şey ver, övladımı xoşbəxt elə, balalarımı xoşbəxt elə. Gözəl ailə qismət elə mənə və hətta ki gözəl evim olsun, geniş evim olsun. Dünyada istədiyin, istədiyin nə varsa. Dilinlə düşürmə. Həmçinin axirəti də unutma. Allahım sonumu gözəl elə. Ona görə hər bir şey, hər bir xırda şeyi belə Allahdan istəyin. Çünki nəyə görə dirilini öyrəşdirsən, qazan sahibi sensə. Ya Allah təala sən istədiyin sənə verəcək və ehtə ki o duan miqdarında səndən bəlaləri, müsibətləri, xəstəlikləri, pis işləri, həsədi, göz değməni, cadu-kanlığı və sair pislikləri səndən uzaqlaşdıracaq. Və ehtə ki sənə Allah təala səni bildiyi üçün, sənə xeyirli bildiyi üçün, aməllərin azlığı üçün ola bilsin və ya səni sevdiyi üçün Onun əvəzinə axirətdə sənə savab verəcək. Ona görə xeyiratın sələfi üçü də xeyirdir. Ya bu dünyada verəcəyə, ya günahların ondan səni bəlanın müsibətindən uzaqlaşdıracaq və ya usta ki axirətdə saxlayacaq. Ona görə Allah təalaya dua edən heç vaxt ümüdsüzlüyə qapılmaz. Allah'a dua edən heç vaxt ziyan içərisində olmaz. Fə əksər minə dua, uzman dualar bu çoxad. Əksər istighfar, istighfara çoxad. Allahım bağışla məni. Ya Allahım bağışla. Demək nə dua-duadır? Ona görə nədir? Çox, çox dua var eləmək lazımdır. Yəni dili öyrəşdir. Bu həyatdan insan nə aparacaq gözünə? Heç bir şey. Dua, yaxşı əməl, onun gülü peyğəmbərimiz sallasa elə Allah Taala kimə xeyir istəyirsə ona dua qapısını açar. İnsanların çoxu görsən bundan nədir məhrumdur. Çünki çalışmır. Amma Allah Taala görəndə ki, sən çalışırsan, hər zaman dilini alışdırırsan zikrə və dualara, Allah Taala səni necə rahatlaşdıracaq. Onun günəni dua, dua. Yol gedərkən evində boş vaxtında Allahım bağışla məni. Allahım axirətimi gözəl elə. Allahım evladlarımı gözəl elə. Evladlarımı salih elə. Və sərə nə istəyirsə. Evim geniş olsun. Allah mələ gözəl ailə qismət elə. Ev qismət elə. Qonşum yaxşı olsun. Atam, atanamın ömrünü uzun elə və dünya dünyadan keçib də dünyasını axirətən cənnət elə. Qoğumlarımı bağışla. Dostlarımı bağışla. Evladlar üçün dua alıştır dilini. Sənə bir zərər var, xeyir. Ya va təra verəcəyi bu dünyada ya onu benzərini verəcək. Və vaxt onun miqdarı səninə bəlaları, müsibətləri, xəstəlikləri nə qədər pozaqlaşdıracaq bəraları və hətta ki axirə səhvəcək. O dua miqdarını gör axirətə nə qədər səhab olacaqsan. Çünki, çünki hər halda dua nədir ibadətdir. Çünki sən kərim olan uca Allahdan istəyirsən, Hayyul Qayyum, daimiyə, çünki hər şeyin sahibi olan uca Allahdan istəyirsən. Hər halda nədir xeyirdir. Çünki sən dua etdiyin halda ibadət halındasan. Ən rahat bir ibadət. Nə dəstəmaz lazım deyil, vaxt lazım deyil və ayəm vaxtı yox namaz kimi alışdır boş vaxtında Allahım bağışla məni Allahım dualarımı qəbul elə xeyir içərisindəsən çünki sən dua halında ibadat halındasan düşünsən gün ərzində 10 saat 15 saat ibadat halında ola bilərsən mələklər belə nə edir sənin ətrafını çevirər altından sənə xeyir elə çünki hər zaman sən dua edirsən rəbbinə evində xeyir olacaq bərəkət olacaq hər zaman sən rəbbinə dua edirsən Allahım bütün dualarımızı qəbul elə amin